Hüseyin'i, Kadıflım Hüseyin'i, Hadini Kerbela, Alamın fi yemini, Hadini Kerbela, Alamın fi yemini, Kadıflım Hüseyin'i. Allahu Ekber, Allahu Ekber. İmam Hüseyin aleyhisselam doğulduktan sonra Peygamber salavatullah onu kucağına alarak ağlayır. Bu zaman hanım Zehra selamullah aleyhanın halı pisləşir ve atasından soruşur. Atacan, məgər mənim balamda bir eyib və nöqsan mı vardır ki, siz ona ağlayırsınız? Peyğəmbər salavatullah buyurur. Yox ya Zəhra, Cəbrail əleyhisselam mənə nazil olub, mənə Hüseynin və Hüseynin balalarının Kərbalada başına gələcək müsibəti xəbər verdi. Mən ona görə ağladım. Hüseyn həmin zaman tək olacaq və heç bir köməkçisi və yavəri olmayacaq. Bu zaman xanım Zəhra səlamullahi əleyha soruşdu ki, atacan, əgər Hüseyn tək qalacaq və tək şəhid olacaqsa, bəs ona ağlayan kim olacaq? Peyğəmbər salavatullah buyurdu ki, Allah Teala onun üçün şiyyələr xəlq edəcək. O şiyyələr əsrlər boyu gələcəklər, dünyada yaşayacaqlar və Hüseyn üçün əza saxlayacaqlar. Qiyamətin günü gələndə mən kişilərinə, sən də onların xanımlarına şəfaatçi olacaqsan. Hüseyin Ləbbeyk Əbəlxan, xanım
Zehra deyir başlandı matem. Hanım Zehra deyir başlandı matem. Eba Abdillah Hüseyin garip garip garip. Eba Abdillah Hüseyin garip garip garip. Eba Abdillah Hüseyin garip garip garip. Eba Abdillah. Eba Abdillah Hüseyin garip garip garip. Eba Abdillah Hüseyin garip garip garip. Eba Abdillah Hüseyin garip garip. Köçtüler zulmü sitemle Zeynep'in gözyaşını, öldürüpler Hazreti Abbasite'yi kardeşini. Hansı şahın kestiler teşne senin tey başını.